Mən Ərşad Əzimzadə. Yeni əsərim olan Şəkərli diabet vahiməsi kitabını sizə təqdim edirəm. Bu kitabda şəkərli diabet xəstəliyindən əziyyət çəkən insanlara xəstəliyin pəncəsindən qurtulmağın təbii yollarını izah eləyirəm. Mən inanıram ki, sağalmaq üçün təbiətin bizə bəxş elədiyi nemətlərdən düzgün istifadə eləmək çox vacibdir. Məhz buna görə də kitabda meyvə və tərəvəzlərin tərkibində olan vitaminlərin və mineralların insan orqanizminə müsbət təsirini ətraflı şəkildə açıqlayıram. Bu kitabda sizin üçün xüsusi bir proqram da hazırlamışam. Proqram bu mərhələlərdən ibarətdir. Günlük rejimin qurulması, təcili təmizlənmə mərhələsi, qidalanma rejimi, pəhriz yeməkləri və müalicəvi şirələr. Əgər bu proqramın tələblərinə düzgün şəkildə əməl etsəz, sağlamlığınızda müsbət dəyişiklikləri hiss eləyəcəksiniz. Unutmayın, sağlam və uzun ömür yaşamaq sizin öz əlinizdədir. Sağlam olmaq və sağlam yaşamaq üçün özünüz öz həkiminiz olun.